Şou əhli ayağa qalxdı. Onların bu təşvişinin səbəbi isə müğənni nəfəsin ötən verilişlərimizin birində həmkarları haqqında dediyi bir fikir oldu. Şou biznesdə tufan qopdu. Biraz danışanda ağzınıza yəli eləyin. Elə ifaçılar var ki, onlar kafe görməyiblər de. Yani. İstedad elə bir şeydir ki, yani çamura da düşsə parıltısı yenə də insanları cəlb eləyir. Aləm bir-birinə dəydi. Bütün bunlara səbəb nəfəsin Space-larda etdiyi bax bu açıqlamaları oldu. Çünki sizə elə ilk pul qazandıran yerlər kafeler olubdu. Hər bir müğənni başlayanda kafedən başlayır. Hər bir müğənni başlayanda kafedən başlayır. Deyir, aşıq gördüyün çağır. O kafedə oxuyub əcəb edib özü bilə. Biz kafedən çıxmamışıq. Ağac dibində oxumamışıq heç vaxt. Biz səhnə almışıq həmişə. Nəfəsin sözləri şou biznesdə bir mənalı qarşılanmadı. İfaçılar bir olub nəfəsə bir toy tutdular ki, gəl görəsən. Hər bir müğənni başlayanda kafedən başlayır. Yox, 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 yox. Nəfəs çox çıxdı. Yox, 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 yox. O nə sözdür ki, bütün müğənnilər kafedən bağırdan. Sizə elə ilk pul qazandıran yerlər kafelər olubdur. Yox, qətiyyən fikrinə razı deyiləm. Ayıb olsun. Bizim dəyərli sənətkarlarımız var. O nə sözdür ki, camaat ki, kafedən çıxıb biraz danışanda ağzınıza yəli eləyin. İnsan tanımadığı adam haqqında, görsün mən nəfəs haqqında başqa söz deyə bilərəm. Demirəm ki, o da deməsin, ayıbdır. Kafedə deməli Enrique Iglesias da ola bilər, Michael Jackson da ola bilər. Yəni kimisə alçatmaq, kimisə uzatmaq, yəni bu lazım deyil. Nəfəs, bilmirəm də bir neçədən uzun saçlı qız var, bilmirəm hansıdır. Onun bu sözlərinə haqq qazandıran da oldu, qazandırmayanlar da. Hər bir müğənni başlayanda kafedən başlayır. Zamanında kafelər var idi ki, o kafelərdə mikrofonla, sintezatorla oxuyurdular müğənnilərdə. Nəfəs xanım gənc bir xanımdır, biz ona dəstək olmalıyıq. Hər bir müğənni başlayanda kafedən başlayır. Kafedən çıxmaq ayıb deyil, böyük bir səs sahibləri var ki, valla tövlədən çıxıblar. Yox, indi o xanım da söz gəli nəsə dedi, başqa cür demək istədi. Yəni, mən belə düşünürəm ki, demək istədi ki, yəni hamı yavaş-yavaş adımlayır. Birdən-birə kim belə yüksəkdə olur ki, hamı az-az. Görsünüz, elə ifaçıların adını çəkirlər ki, belə istehza mənasında deyirlər, zarafata salırlar. Onların adlarını çəkən ifaçılar, onların elə özlərin analizəsi, deməli, onların öz musiqi duyumu, öz, necə deyərlər, savadı bəlkə o qədər deyil ki, onların melizmatikasını başa düşmürlər. Hər bir müğənni başlayanda kafedən başlayır. Böyük restoranlarda hər adam oxuya bilmirdi. Balaca-balaca kafelərdə oxuyurlar bütün müğənnilər. Bir sözlə nəfəs çoxdandır. Qış yuxusuna gedən şou sakinlərini bir sözü ilə oyatmağı bacardı. Ki sizə elə ilk pul qazandıran yerlər kafelər olubdur. Zamanında o avtovağzal müğənniləri deyirdilər. Daha sonra avtobus müğənnilərində keçdi. Avtovağzaldan keçdilər, oturdular avtobusa. Yaxşı ifaçı var, pis ifaçı var. Belə bölmək olar. Mən nəfəsi çox istəyirəm. Nəfəs yaxşı qızdır, yaxşı doxuyur. Ola bilər düşünmədən, bilmədən səhv edən insan deyib, amma yəni bir dənə səhvə görə onu silmək olmaz. Ola bilər düşünmədən deyib, düzdür, kafedən gələndə olub, onun dammır ki. Sizə elə ilk pul qazandıran yerlər kafelər olubdur. Şəxsən mən kafedən gəlməmişəm. Təbii ki, hamıya aid deyil, gələnlər də var. Mən sizə bir dənə söz deyim, mən universitetin müəlliməsiyim və bunun adı nöqtə. Bu hələ başlanğıcdır. Bu mövzu hələ çox ayaq açıb yeriyəcək. Gözünüz maqazinlərin şahı Space Star'da olsun.